İsveç ve Finlandiya terrorçular meselesinde Türkiye'den güzəşt gözləməsin. Yenyavaz.com Türkiye mətbuatına istinadla xəbər verir ki, bu sözleri Türkiye Prezidenti Recep Tayyip Erdoğan deyib. O bildirib ki, İsveç ve Finlandiya terrorçular meselesinde addım atmayıb. Her iki ülke Türkiye ile münasibetleri yaxınlaşdırmaq əvəzinə uzaqlaşdırır. Belə devam edeceği təqdirdə Türkiye sözü gedən ülkelerin NATO üzvlüyünə müsbət cevap verməyəcək.